Bismillahirrahmanirrahim. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Biz Mürşid Yusuf oğlunun mənə cavabı olmadığını görərək, yəni qoyduğum sual, açdığım mövzu, qoyduğum dəlil cavab olmadığını görərək növbəti bir sual vermək istəyirəm. Çünki mən Mürşid Yusuf oğlunun həm TikTok, həm YouTube səhifəsini baxaraq gördüm ki, mənim texniki səhvlərimi qabardır. Sabuysan filan ayəni bu cürünə yox belə oxumusan, sabuysan filan kəs demisən, filan. Şəxslər müzakirə olunmur. Əgər siz şəxsləri müzakirə etmək istəyirsinizsə, Mürşid Yusuf oğlu, mənim onunla sizə bir sualım olacaq, amma mənim adı çəkdiyim şəxs dövrümüzün yaşadığı insan deyil. Sahabədir. Sahabə anlayışını nəzərdə tutacağım inşallah. Biz Səhih Əl-Buxarinin müxtəsinə daxil olaraq alış-veriş kitabına giriş edərək qabağımıza bir hədis çıxır. Birinci fəsil 983 nömrəli hədis, ümum hədis nömrəsi isə 2048-dir. Hədis bu cür nədir? Rəvayət edilir ki, Abdurrahman İbn Avf demişdir: biz Mədiniyə gəldikdə Peyğəmbər sallallahu mənimlə Səd İbn Rəbini bir-birimizə qardaş etdi. Məlum məsələdə hadisə, sonra Peyğəmbər Amir el-Mu'minin əleyhissalamı özü ilə qardaş edir. Hədisi davamını oxuyaq. Səd İbn Rəbi dedi: mən Ənsarın ən varlı adamlarındanam. Məlum məsələdir ki, həqiqətən də Ənsarların ən varlı adamlarından olub. Gənc yaşlarında İslamı qəbul edib, sonra döyüşlərin birində şəhid olub. Bu Əhl-i Sünnə qaynaqlarına bu cürünə gəlir. Daha sonra hədisin davamı deyir ki, malımın yarısını sənə verərəm. Malımın yarısını, yəni sərvətimin yarısını sənə verərəm. Ha belə, burasını diqqətlə qulaq asaq, əsasla Mürşid bəy siz və sizin tərəfdarlarınız. Bax, gör, zövcələrimdən hansı sənin xoşuna gəlirsə, onu sənin üçün boşayım. İddəsi bitdikdən sonra sən onunla evlən. Mürşid bəy, şəxsləri müzakirə edirsinizsə, məni müzakirə obyektinə çevirirsinizsə, mənim də sizə sualım olacaq ki, sahabə saydığınız, sahabə biz sələfiyik, siz özünüzə sələfi demirsiniz zaten, özünə sələfi deyənlərədir sözüm. Biz sələfiyik, sahabilərin hamısı bir ulduzdur, lampadır, çıraqdır və s. və ilaxır. Həm sualım onlaradır, həm də sizədir. Mürşid bəy, sualım bundan ibarətdir ki, bu sahabənin qardaşlıq əqdi bağlayan şəxsə öz zövcəsini görüb bəyənməsini istəyib də onu boşayıb ona təhvil verməyini necə baxırsınız? Və salam, sualım netdir. Əgər ki desəz ki, sizə köməli eləyim, mən buna çox pis baxıram. Kişi qardaş dediyi şəxsi, anası bilər, bacısı bilər, həyat yoldaşında öz bacısı bilər. Çünki ürfümüz bu cür nədir bizim? Aydın? Əgər desəz ki, yox, pis baxıram, onda sahabəyə necə baxırsınız? Sahabəyə necə baxırsınız? Pis baxırsınız, qeyrəsiz baxırsınız? Yox, əgər desəz ki, normal baxıram, hədisdir, başımın üstə yeri var. Peyğəmbər bizim zamanımızda olsaydı, belə bir şey etsəydi, mən də belə edərdim. Deyirsinizsə, heç nə, sizə mənim sözüm yoxdur. Heç bir şey, uzun ömür, can sağlığı arzulayıram sizə, başqa da heç nə. Ya da ki, həmişəki kimi, baxın hədisin ricalına, görün orada bir dənə sahabəni görün, ravinin görün, tapın, çıxardın, deyin ki, bu məchuldur, filan, bəsməkan və ilaxır. Aydın? Şəxslərlə müzakirə girməyin. Ümumiyyətlə, heç bir mövzuda məndə müzakirə girməyin. Sizə bunu tövsiyə edirəm. Çünki siz mənə mütə nicahı ilə üstümə gəldiniz. Yadınıza gəlirsə. Mütə nicahı ilə üstümə gəldiniz. Filan məsələləri qabartdınız. Eyni məsələni, hətta ondan da aşırı məsələni qaytardım sizə. Buyurun. Neynədiniz? Mövzu dəyişildi. Sonra ikinci mövzu gəldi üstümə. Quran təhrif məsələsi.
Yenə onu qabartdınız, işıqlandırmağa çalışdınız, təqdim etdiniz mənə. Mən qulaq asdım, dinlədim. Onun kimi, ondan da aşırı dərəcəsi olan hədislərinizi yenə təqdim etdim sizə. Siz mənə alimlə üstümə gəldiniz, mən sizin xəlifəvizlə üstünüzə gəldim. Ona da cavab verilmədi. Axırıncı variant nə oldu? Cavabım yoxdur, niyə videolara diqqətlə baxım. Sabuhinin şəxsən özünün etdiyi xətaları qabardım. Yəni əqidə bəhsidir bu. Sadəcə şəxsi müzakirə. Hə, şəxsin özünü müzakirə eləyim. Okay? Mənim özümü müzakirə eləyirsiniz? Allah razı olsun. Mən sizə müzakirə eləsəm, gərək mən 2 dənə 100 vərəqlik dəftər alam və hamısını yazam dolduram. Mürşid, sənin səhvin budur, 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 budur. Amma mənim üçün şəxslər önəm daşımır. Mənim üçün şəxs ağacın yarpağıdır. Mən yarpağı nə edirəm? Mənə kök lazımdır. Sahabə. Buyurun, sahabəvizə cavab verin inşallah. Mövqeyiniz nədir buna? Necə baxırsınız bu hərəkətə? Kişiyə öz zövcəsini boşayıb ona verərmi? Verərsə, heç nə. Heç bir şey. Verməzsə, sahabəyə nə deyirsiniz siz? Sahabə qeyrətsizdir. Estağfurullah. Bu qədər sadə. Və aleyküməssələm və rəhmətullahi və bərəkətuh. Yəqin ki, buradan da danışıq tərcümə müzakirə eləmərsiniz də, yəni bu qədər də yox. Bu qədər. Zəif olduğu zaten açıq ortadadır, amma bu qədər də yox. Oldu mu?